Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə yeni bir mənzil təqdim edirəm. Mənzil yerləşir Xırdalanda, 11 mərtəbəli binanın 9-cu mərtəbəsindədir. Tam yaşayışlı bir mənzildir. Demək, mənzil yaxşı qiymətə satılır. Qazı var, kombisi var, mətbəx mebeli var. Yəni bunların hamısını nəzərə almaq lazımdır. Kombidə qalır, mətbəx mebeli də qalır, lift işləyir. Yaxınlıqdan avtovağzal metrosuna avtobus cəmi 5-6 dəqiqəyə gedir. 5-6 dəqiqəyə gedir. Yəni alıb həmən girib yaşaya bilərsiniz, istəsəniz kirayə də verə bilərsiniz. Söz yox ki, mənzil balaca mənzildir, kvadratına görə cəmi 37 kvadrat metr sahəsi var. Yəni razıyıq, balaca mənzildir, amma qiyməti də balacadır. Mənzilin qiyməti 32.500 manatdır. Linkdə nömrə olacaq, əmlakçı nömrəsi. Mənzillə bağlı nə sualınız olsa, zəng edin, danışın, gəlin mənzilimizə baxın. 37 kvadrat, 11-in 9-u, mətbəx mebeli qalır, kombisi qalır. Bu mənzillərin burada kirayə qiyməti ən azı 250 manatdır. Gənc ailə üçündür, təbidir ki, alıb istəsəniz özünüz yaşaya bilərsiniz və ya da ki, ayda 250 manata kirayə də verə bilərsiniz. Yaxınlıqda Xırdalan orta məktəbi, yaxınlıqda bağça, yaşamaq üçün bütün şərait yaradılıbdır. Bizə çeşid böyükdür, yəni bizim yanımıza gələn müştəri boş qayıtmır. Hələlik bu qədər, sağ olun.